Restoran administratoru mangalda dadlı burgerler hazırlayıb itlere qonaqlıq verdi. Türkiye'nin Sakarya bölgesinde sosial məsuliyyət layihəsinə başlayan bir restoran idarəçisi günün sonunda qalan yeməkləri, çörək qırıntılarını və artıq məhsulları bir yerə yığıb it yemi ilə birgə burgerler hazırlayır. Hazırladığı burgerlərlə sahibsiz heyvanlara ziyafət verir. Qış aylarında yem tapmaqda çətinlik çəkən, küçədəki heyvanlara biganə qala bilməyən şəxs bu mərhəməti ilə bir ilkə imza atıb. Sakaryalı Enes Baytarın məqsədi bu nəcib əməli ilə heyvanlara da fərqli ləzzətləri dadırmaq və digərlərinə örnək olmaqdır. Alqışa layiq bir addımdır. Məncə, hər bir restoran sahibi bu əməldən örnək götürməli və israfçılığın qarşısını almaq üçün artıq qidalarla dörd ayaqlı dostlarımızın da qayğısına qalmalıdır. Bəs siz belə bir addımı necə dəyərləndirirsiniz?